Bakıda arvadını öldürən polis daxili işlər orqanlarından xaric edilib. Bu barədə nazir general-polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Nizami rayon polis idarəsinin post patrol bölüyünün polis nəfəri İsmail Məmmədov daxili işlər orqanlarından xaric edilib. Xatırladaq ki, Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədovun xidmətdə olarkən Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı xidməti silahdan atəş açaraq xanım Məmmədovanı öldürüb. 27 yaşlı qadın aldığı güllə yaralarından hadisə yerində dünyasını dəyişib. Hadisədən sonra Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.2.4-cü maddəsi ilə cinayət işi başlanılıb. İstintaq davam etdirilir. İsmail Məmmədov bugün məhkəmə qarşısına çıxarılacaq. Onun barəsində həbs qəti imkan tədbirinin seçiləcəyi gözlənilir.